Martın 3-də rinoseptoplastika əməliyyatı keçirən Nəzrin Mansurlunun vəziyyəti pisləşib və bir neçə gün sonra o vəfat edib. Hadisə cəmiyyətdə geniş müzakirələrə səbəb olub. Əməliyyatı aparan həkim Sənan Mehdiyev isə həbs edilib. Həkim özünü təqsirli bilmədiyini və ittihamı təsdiqləyən sübutların olmadığını bildirib. Sənan Mehdiyevin anası uzun illik müəllimə Nəzmirə Mehdiyeva verdiyi müsahibədə oğlunun təqsirsiz olduğunu və istintaqın obyektiv araşdırma aparacağını ümid etdiyini qeyd edib. Müdafiə tərəfi işə peşəkar vəkillər cəlb edib və hazırda ibtidai istintaq mərhələsində məhkəmə tibbi ekspertiza aparılır. Mehdiyevanın sözlərinə görə ilkin ekspertiza tələsik hazırlanıb və nəticələrdə ciddi ziddiyyətlər var. Məsələn, kompüter tomoqrafiyasında sınma və çat izləri görünmədiyi halda ekspertiza rəyində bu cür zədələrin olması qeyd olunub. Müdafiə tərəfi hesab edir ki, Sənan Mehdiyev əməliyyatı tibbi protokollara uyğun icra edib və texniki səhvə yol verməyib. Mütəxəssis rəylərinə əsasən xəstə əməliyyatdan sonra düzgün tibbi nəzarətdə saxlanılsaydı, həyatda qalması mümkün olardı. Müdafiəçilər iddia edirlər ki, istintaq gedişatında həqiqət üzə çıxacaq və həkimin təqsirsizliyi sübuta yetiriləcək. Hazırda istintaq davam edir və ölümün əsl səbəbi araşdırılır.